Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Gənc müğənnilər Elvin Babazadə və Nərmin Kərimbəyovanın son rəqsləri sosial mediada viral olub. Referans Az Bakı Vaxtı Aza istinadla xəbər verir ki, hadisə incə səhər verilişində baş verib. Rəqsin ortasında Cazibadər müğənninin Elvin Babazadəni öpməsindən sonra izləyicilərin bir çoxu bunu onların sevgili olması ilə izah edib.